Hazırda Tərtərin Şıxaq qəsəbəsindəyik. Bu qəsəbədə Kəlbəcərdən və Laçından olan köçkünlər məskunlaşıb. Bax bu evlər, dağıdılmış evlər köçkünlərimizin, hansı ki öz doğma yurdivalarından ermənilər tərəfindən didərgin salınmış. Köçkünlərimizin evləridir. Gəlib burada bu Şıxaq qəsəbəsində bir özlərini yurt salmışdılar. Bu 30 ildə burada ailələrini saxlayıblar, torpaqlarımızın qayıtdığı günü gözləyirlər. Əhməd ol Akif, Kəlbəcər rayonunun Zarsabətdin, keçmiş bənd kəndinin hal-hazırda o kənd Hacı Dünyamallar gedir. Bəli. 56 yaşım var, 28 ilini demək olar Kəlbəcərdə yaşamışam. 28 ilində burada yaşamışam. Bəli. İnşallah bu 28, burada yaşadığım 28 ilə son qoyub, ömrümün qalanını Kəlbəcərdə davam elətdirəcəm. Ve İlham Əliyevin köməkli vasitəsilə, ordumuzun köməkli vasitəsilə bayrağımızı sancacağıq Kəlbəcərə, Şuşaya, Laçına, bütün işğal olunmuş rayonlarda Azərbaycanın üç rəngli bayrağı yüksələcəyik, inşallah. Ailəliyəm, üç övladım var, biri qız, ikisi oğlan, ikisi hərbidə iştirak edib, hal-hazırda da könüllüdür. Lazım gələrsə, demək olar ki, lazımdır. Özüm də hal-hazırda ordumuza kömək eləməyə hazıram. Deməlilər, bax, dincə halimizlə görüşürük. Mərmi düz evin qarşısına düşüb. Dəyəli bura, deyək, topun yeri bilinir. Bura deyəndən sonra orada ağacın deyək, qanatlarını qırdı. Evimizi də bugünə saldı, yararsız vəziyyətdədir. Yenə də Allah ordumuza dəyməsin. Azərbaycanımız sağ olsun, Allah şəhidlərimizə rəhmət eləsin. Evsiz də keçinə bilərik. Ancaq Allahdan arzumuz budur ki, tezisiz torpaqlarımız alınsın, qayıdaq öz doğma dədə-bay yurdumuza. Bəli, Azərbaycanın hər yeri vətəndir. Ancaq əsl vətən yaşadığımız yerdir. Allahın köməklə inşallah gedərik. Ağaçlarımızı, bar ağacını bugünə salıblar, evlərimizi bugünə salıblar. Onlar hər zamanda küfəri istəmir, biz Azərbaycanlıları istəmir. Hal-hazırda yaşadığım evdəyəm. Allah ordumuza dəyməsin. Allah Azərbaycanı qorusun. Bax, hazırda döyüş gedir. Bu istiqamətdən Talış yüksəkliklərimizə. Talışdakı yüksəklikləri təmizləyir ordumuz, qəhrəman ordumuz. İnşallah qələbə bizimlədir.